Xırdalan şəhər 9 nömrəli tam orta məktəbdə 31 dekabr Dünya Azərbaycanlılarının həmrəyliyi günü və yeni il münasibəti ilə bayram şənliyi keçirildi. Tədbirdə Abşeron rayon təhsil şöbəsinin əməkdaşı Arzu Əhmədova, məktəb rəhbərliyi, valideynlər, müəllim heyəti, eləcə də şagirdlər iştirak etdi. Əvvəlcə aparıcılar bayram tədbiri haqqında ətraflı məlumat verdilər. Birinci sinif şagirdlərinin hazırladıkları rəngarəng nömrələr alqışlarla qarşılandı. Şaxta baba və qarqız səhnəyə gələrək başlarına gələn sərgüzəşlərdən danışdılar. Uşaqlarım kəndi yenə də eşitmirəm. Ay, aleykümə salam! Tədbirdə sözü gedən tam orta məktəbin direktoru Həcər İbrahimova və rayon təhsil şöbəsinin əməkdaşı Arzu Əhmədova çıxış edərək hər kəsi təbrik etdilər. Bildirildi ki, Dünya Azərbaycanlılarının həmrəylik gününün qeyd edilməsi bütün Dünya Azərbaycanlıları tərəfindən artıq bir zərurətə və mənəvi ehtiyaca çevrilib. 31 dekabr Dünya Azərbaycanlılarının həmrəylik günü dünyanın 70-dən çox ölkəsində Azərbaycanlılar tərəfindən təmtəraqla qeyd olunur. Sonda şagirdlər Şaxta baba və qarqızla birgə rəqs etdilər. Gülbahar Ülker, Nizami Rəsulov, Kamil Qulyev, Dünya TV.